Var. Sözü artık uzatmadan Cənab Səid Muğamlı Azərbaycanımızın gənc dəyərli şairi səhnəyə çağırırıq. Adım həyəcandır, adım Azərbaycandır. Adım Təbrizin dəmi aşığının paltlı dodağındadır. Müsəllada yandırılan saz çanağında. Bəbəh dəmənəm, beyrək dəmənəm, qanlı bayraqlı babəh dəmənəm. Dədəm Qorqudun qopuzlu dili, adam adın Tumrusun qanlı əlidir. At üstü yaşayan at ilayam, döyüşdə qara qaşqa, qırat bozat ilayam. Dünyanı ikiyə bölən bir oxam, yanı oxtayam, dəli kürəm, qalabalıqam, arazam. Yanı qarabalıqam, göydə səs gəlsə, Müslüm Maqamayevin gümüşü səsi, yerdə Üzeyir Köroğlusunun 37-si, Şah İsmail'in saz qılıncıyam, müəzzin əminin azan şarqısı, burlaqatınam, çiçəyəm, yanı göyçəyəm, bülbülün nəğməsiyəm, xanın səsiyəm, tarix məndən nəfəs alıb verir. Azıq mağarasında Türk'ün qızıl kitabıyam. Qarabağ şikəstəsində hay hay ağlayan çənəyəm. Qurt tək mələyən Qarabağam, Qarabağtam. Qurt tək layan Çeçenistan. Orxun yazıları əllərində göyərən Türküstan. Qar kimi aydınam, hava təh yaygın. Tanrıyam, yaradan mənəm, yaranış mənəm, yaranmış mənəm. Güneş Rəsuliyam, möcüzəm qarmandır və eşq ilahəsi şamandır. Gücüm Dedə Qorquddur, bozqurtdur. Çin duvarları qorxusundan tikilən döyüşçü mənəm. Quldur Allahların, qotur şeytanların. Yalancı şahnamələrində yazılan türkəm. Soydüyünlü turanam, qara dev dəmənəm, qara ev dəmənəm. Kürüş şahın qatiliyəm, hələ də ki var, öküz rüstəmin saqqalından soxulmuş. Dəli dümrüləm, ey Oğuzdur babam, səni necə başa salım, mən Əfrasiyabam. Ərgenəqondan başlanan yadam və Əşhədi Qarabağ şikəstəsində oxunan namazam. Yanı Təbrizdən namaz üstü yandırılan adam. Quvanın ağ almasıyam, oralam altayam, göy göləm, yanı el göliyəm. Urmu gölündə asman yumruğu, usyan yumruğuyam. Və Türk dünyası kimi bölük bölük bölünən xəzərəm. Türk tarixli torpağı at üstü gəzərəm. Dedim ki, Səttarxanam, həmən usyanam, Səttarxanam, xan kəndində xanam. Ağrı dağında paşa, sandı dərəsində pesyam. El oğluyam, hey! El oğluyam, əm oğluyam, kör oğluyam. Çalanda orkestra, çalanda orkestra, vətən oğlu Çobanqara, Rəşid Behqudovam. Və şaqqıllayanda Klaşinkovla, Rəşid dostumam. Dilim Qarabağ atlarının kişnərtisi ilə, Qaradağ qurtlarının ulama səsi və xan şusun iskinin Qarabağ şikəstəsinin ortaq səsidir. Ərəb çöllərində Bernoltak atılan kərküçam, Fars vərinə sandılan qaşqay, Kürd alnında çıban sulduz, yer kürəsində bir ulduz, Rus gözünə pirkanaram, həmi Çeçinistanam, həmi Dağıstanam və donquz gözətçisi qaban komünistlərə baş qurdam. Və 500 milyon dəli türkə ana yurdam. Və Avrupa ürəyində qah qah bilən İstanbulam. Hər yazılı tarixlərin varağında günəş kimi, hava kimi, qurşun kimi, qoşun kimi dolha dolam. Of ey qardaş, tam verdiki mögeylərin boğazında qalan bal dəlləsiyəm. Nə ata bilirlər, nə uta bilirlər. Mən tanrını kaşılarımda göyətmiş göy məçidəm və bir kərpicara min döyüşçü əkən ərkəm, bəs bütün tarixəm, bəs bütün türkəm, yanvarın 20-siyəm, Azərin 21-i, Bəhmənin 29-u, yanı qərib bir quzu, adım ana candır, can can deyənlərə canım candır, adım həyəcandır,
adım Azərbaycandır. Dar qazan.